Hər vaxtınız xeyir olsun dəyərli izləyicilər. Xırdalan şəhərin mərkəzi, Köhnə Bazarın qarşısında Kristal Abşeron 1-də ipotekaya yararlı 3 otağa düzəlmə əla təmirli bir mənzil çəkib sizə təqdim edəcəm. Mənzilimizin ümumi sahəsi 62 kvadratdır. Satış qiyməti 102 min manatdır. Mənzilin qonaq otağıdır. 2 otağın 3 otağa düzəlmə qonaq otağının baş tərəfində mətbəx nəzərə alınıb, mətbəx mebeli qalır. İsitmə sistemi kombidir, kombi aparatı, radiatorları yığılıb hazır formada. 62 kvadratda 102 min manatdır. 2 yataq otağı, qonaq otağı və baş tərəfdə mətbəx olmaqla. Bura bizim mənzilimizin yataq otağıdır. Bu yataq otağından eyvana çıxış var. Tam təmirli, əla formada bir mənzildir. Qiymət əla bir qiymətdir. Mənzilin əsas giriş hissəsidir. Orijinal 2 otağın 3 otağa düzəlmə bir mənzildir. Burada da yerləşir mənzilimizin sanitar qovşağı və burada da yerləşir ikinci yataq otağı. Ümumi olaraq 2 yataq otağı. Zal, zalın baş tərəfində mətbəx, çıxarış əldədir, ipoteka yararlıdır, nağd formada satılır. Əgər sizə dövlət tərəfindən ipoteka ayrılıbsa, ipoteka ilə də əldə edə bilərsiniz. 102 min manatdır. Real alıcıya evə baxandan sonra qiymətdə endirim olacaq. Əlavə sual olursa aşağıda bizim əlaqə nömrəsi var. Zəng edib məlumat alıb gəlib evə yerindəcə də baxa bilərsiniz.